21. asır. Budur Bariton kəndin yolları. Havanın temperaturunun düşməsi ölkə ərazisində intensiv sulu qar, qar və yağışın yağmasına səbəb olub. Bu, ilk başlarda sevindirici görünsə də, daha sonra bəzi fəsadlar üzə çıxır. Belə ki, kanalımıza müraciət edən Lənkəran rayon sakini yaşadıqları kəndin yolundan narazıdır. Əlavə edir ki, yola asfalt örtüyünün çəkilməsi üçün dəfələrlə müraciət etmələrinə baxmayaraq nəticə görməyiblər. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir və bu məsələyə ciddi yanaşılmasını xahiş edir. Bu yollara tank lazımdır, tank. 21. əsr. Budur Bariton kəndin yolları. Heç bir köməkli eləyən yoxdur bu yollara. İcra başçısı olsun, kim olsun. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.